Assalamu alaikum aziz yurttaşlar, sizler bilen Uz Lider kanalı. Hazır ki video rolü ikimiz. Növbətdəki satılan 10 maçlılardan birisini sizlerin itibarlarınıza xovala qılamız. Kanalımızda yengi bozanıza abunə bulub koyunla. İgələdən maçlılarını itibarlarınıza xovala qılışla devam etəmiz. Və video rolü iklərimiz sizler üçün faydalı olsa like'larını basıb, kollab, kuatlab duruşunu unutmayınlar dostlar. Demek videonun başlığımız bu maşinamız Şavatta adresini, nərflamalarını, həmməsini danışdırıb ötkətəmiz. Qızıq qallab olsa telefonlaşıb, sodalaşıb olaraq əsləyir. Xoş əziz yurttaşlar, mənə şu Cobalt Zeus rəng avtomat karobka Şots probkədə tutdu. 4-cü dekabr günü salondan çıxan. ABS-lərə bax. Demek bu maşinamız özlərimiz abunəçilərin maşını. Əvvələn bir reklama etmədik, maşınlara satılmadı hazır. Bu maşına yazılıb qoydakanlar maşın gəgən Allah alasa gəlişib solaqaşıb olar əslə 107 km yurt tutdu maşın Şavatda. Şavatlı maşını qızıq qallab olsa gəlişib solaqaşıb bərilədi. Qımmat aytıb katıb oturulmuydu. Demək narxına gələdi olmasaq, narxı 165 milyon aytılış bahası üstünde gelişip sodalaşıp verediler bu aytılış bahası ortakla. Kızıqqanlar olsa ekranda telefon nömerlerini yazıp kaldıramız alakaya çıkarırsa birinci nömer həmməsini gelişip sodalaşıp alakaya ortakla. Şimdi iç ansılı gelədən maç alamanda bir gelişip olsa benim alakaya çıkarırsa hazır ki video rolü kimi çıxaq dedi itibarları sürəhmət sağ olun, salamat olun.